Salam, bugün sizə Əliflərin 7-ci kataloqunun outletini təqdim edəcəm. Outlet 20 may açıq elan ediləcək birinci gün səhər saat 9-da. Qiymətlər kataloq qiymətlərdir. Burada xüsusi yumşaldıcı vasitə super qiymətədir 2 manata. Balaca məhsul olsa belə çox funksiyalı təsiri var. Dərdə olan quruluğu tez bir zamanda bərpa edir. Colorbox-un məhsulları super endirimdədir outletdə. Laklar 2 manat 30 qəpik super qiymətlərdir. Qələmləri amma burada göy qələm var. Budur deyəsən. Göy qələmi heç məsləhət görmürəm. Göy parlaq yazılıb, amma həm teksturası bərkdir, gözə çəkdikdə göz dərisini dartır, həm də o qədər pigmentasiyalı deyil, yəni göy rəng boz kimi görsənir. Uğursuz bir məhsul alınıb göy olan qələm. Tuş Colorbox-un 5 manata yaxşı qiymətdir. Pomadalar 2 manat 50 qəpiyə super qiymətdir. Yenə laklar. Lakların çox bir hissəsi endirimdədir. Çünki Colorbox-un məhsulları yenilənəcək. Ona görə outletdə təqdim olunub. Burada Divine Idol 30 manata həmişəki qiymətdir. Feminil intim gigiyenəsi üçün aloe vera olan ekstraktı 4 manat 30 qəpik yaxşı qiymətdir. Giordani Gold'un ənliyi, həm də tünd rəngli olan ənliyi 25 manat 90 qəpik yaxşı qiymətdir. Tünd olan rənglər çox alındığına görə endirimə az düşür. Burada isə super qiymətdir. Qaşlar üçün qələmi Giordani Gold'un superdir. Bir tərəfində də çox keyfiyyətli şotkası var. İki rəngdədir. Şabaldı və sarışın. İki rəngdədir burada. Çox keyfiyyətlidir. Sonra rənglənmiş və reflü olunmuş saçlar üçün balizam kondisioner 5 manat 40 qəpik. Yaxşı qiymətdir. Aloe Vera Love Naturals'ın da seriyası yenilənəcək. Gələn kataloqdan ona görə outletə çıxarılıb, amma o qədər də ucuz qiymət deyil. Qidalandırıcı üz maskaları çox gözəldir bunlar. 2 manat 80 qəpik super qiymətdir. Çay ağacı antibakterial vasitə bu. İrinli sızanaqlar üçündür. Nöqtəvi təsir etmək üçün balaca məhsuldur. 10 millidir. Amma burada da yazılıb. Tez bir zamanda irini yaranı söndürür. Yəni tez təsir edərək kömək edir. İstifadə qaydası da belədir. İltihabların yaranmasını ilk əlamətlərini hiss edən kimi qarşısını almaq üçün təmiz dəriyə nöqtəvi çək. Göz ətrafı dəriyə çəkmək olmaz. Başqa nələr var? İlki parlaq, yenə Love Nature'sın maskaları çox keyfiyyətlidir. İki dəfə çəkmək olur üzə. Kişilər üçün lineyka indirimdədir həqiqətən. Saç və yuyunma üçü birində olan vasitədir. Həm şampun kimi, həm duş gel kimi, həm də üz gel kimi istifadə etmək olur. Bu lineykanın ətri də çox gözəldir. 5 manata super qiymətdir. Təraş köpüyü 4 manata super qiymətdir. Bu sırğalar da maraqlıdır. 8 manata yaxşı qiymətdir. Dəst olaraq ikilidir. Burada məlumatları var.
Başqa nələr var? Burada da hədiyyə sırğə dəsti var. Bu da super qiymət 12 manata çıxıb. 7 cüt sırğadır. Şəkillərini də göstərim sizə belə. Çox gözəldir məncə. Burada məlumatlar var. Eiffelin burjdelyalar çox keyfiyyətlidir. Düzgün istifadə etdikdə qaralmır. S8 20 manat 90 qəpik super qiymətdir. Şved spa lineykası yenilənmişdir. Ona görə köhnə seriya endirimlə verilib. Bədən üçün skrap həm böyükdür, həm dərini bərpa edir. Burada məlumatları var, oxuya bilərsiniz. Y vitaminlə zəngindir tərkibi. Burada nələr var endirimdə? Bu iki ten, super tenlərdir. İki formada istifadə etmək olur. Həm gözün üstü nəmli olaraq vuranda zərli, gözəl ten alınır xüsusi günlər üçün. Quru dəriyə vurduqda isə az sədəfli, yarım mat halda olur. Yəni, iki formada istifadə etmək olar. 2 mat 40 qəpiyə super qiymətdir. Zevvanın lakları endirimdədir. Bunlar xüsusi effektli laklardır. Xamilyonu var, zərlisi var. 4 manata super qiymətdir. Rəngləri var belə. Əsr yay rəngləridir. Power Shine dodaq boyası 4 manat. Əla qiymətdir. Rəng açıq rəngdir. Əsr yay rəngidir. Və Venture Beyond 14 manat 50 qəpik. Həqiqətən gözəl ətirdir. Mən bilən 100 millidir. Aha, 100 millidir. Yay təravətli, sitruslu, gözəl ətirdiklər üçün. Bu qədər.